Rusiyanın Loşarik adlı atom sualtı qayığında ağır qəzanın baş verməsi dünya mediasının bir nömrəli mövzusuna çevrilib. Rusiyanın RBK agentliyinin məlumatına görə 14 dənizçi zəhərlənmədən həlak olub. Onların içərisində birinci rangdan olan 7 kapitan və 2 Rusiyanın milli qəhrəmanı adının layiq görülmüş hərbiçi var. Rusiyanın sualtı qayığının nüvə reaktorlu olması radiasiya sızıntısı iddialarını gücləndirib. Bununla bağlı olaraq Norveçin radiasiya və nüvə təhlükəsizliyi qurumundan açıqlama gəlib. Onlar yüksək dərəcədə hər hansı sızıntının olmadığını bildiriblər. Onu da qeyd edək ki, bu gəmi silahla təchiz olunmayıb və 6000 metrə qədər su altına enə bilir. Loşarikin ekipajı 25 nəfərdən ibarət olub. Onun hazırlanması olduqca məxfi şəraitdə aparılıb. Qərb xüsusi xidmət orqanlarının məlumatına görə isə AS-12 əslində rəqibinin sualtı hərbi infrastrukturunu dağıtmaq, materiklər arasındakı kabel əlaqəsini kəsməyə və Rusiyanın hərbi dəniz donanmasının hərəkətlərini izləyən sualtı stansiyaları məhv etməyə yönəlik diversiya aparatıdır.